Ukrayna heç vaxt Prezident Vladimir Zelenskinin Ermənistana səfər edəcəyi haqda məlumat yaymayıb. Bu sözləri Ukrayna Prezidentinin mətbuat katibi Sergey Nikiforov Zelenskinin Ermənistana səfərinin ləğv edilməsi barədə məlumatı şərh edərkən deyib. O bildirib ki, Kiyev heç vaxt belə səfər barədə məlumat verməyib. Ona görə də Prezident ofisi səfərin ləğvi barədə heç nə deyə bilməz. Qeyd edək ki, Zelenskinin 4 martda İrəvana səfər edəcəyi barədə məlumatı Ermənistan Xarici İşlər Nazirliyi təkzib etməmişdi. Daha sonra isə Nikol Paşinyan Münhen'də olarkən buna regional səfər olacağı halda razılaşdığı bildirildi. Ötən gün regional səfər alınmadığı üçün Zelenskinin Ermənistana səfərinin ləğv edildiyi haqda məlumat yayıldı.